Nazirlər Kabineti yanında operativ qərargah sərtləşdirilmiş karantin rejimində dəyişiklik haqqında qərar qəbul edib. 18 avqustdan açıq havada restoran, kafe, çay evləri saat 09:00-dan 22:00-dək fəaliyyət göstərə biləcək. Qəlyan avadanlıqlarından istifadə və hər bir masa arxasında 6 nəfərdən artıq toplaşmağa icazə verilmir. Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev bildirib ki, təhsil müəssisələrinin açılması məsələsi araşdırılır və öyrənilir. Digər ölkələrdə də bu məsələ ciddi müzakirə edilir. Hətta bəzi ölkələrdə məktəblərin bir qədər gec açılması məsələsi də müzakirə olunur. O, iri ticarət mərkəzlərinin açılması və rayonlara gediş-gəlişin açılması ilə bağlı fikir bildirib. Onun sözlərinə görə, hazırda iri ticarət mərkəzlərinin açılması və rayonlara gediş-gəlişin açılması müzakirə olunur. O bildirib ki, iri ticarət mərkəzlərinin açılması ilə bağlı yekun qərar yoxdur. Hissə-hissə açılmalara gedilir. Epidemioloji vəziyyət uyğun olaraq qərar verilir. Hazırda iri ticarət mərkəzlərinin açılması və rayonlara gediş-gəlişin açılması müzakirə olunur. Amma hələ qərar yoxdur.